Hamını salamlayıram, mən Gülyəm Mixra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün çox ləzzətli və dadlı kabaçki ikrası hazırlayacağım. Bu ikra badımcan ikrası kimi çox dadlı olur. Yəqin ki, hər biriniz hazırlayıb və dadına bələdsiniz. Və mən fürsətdən istifadə edib öz ürək sözlərimi demək istəyirəm. Demək istəyirəm ki, kanalıma gələn yeni abunəçilərə çox sağ ol deyirəm. Xoş gəlmisiniz. Səfalar gətirmisiniz və videomun altında hər zaman gözəl-gözəl şeylər yazırsınız və bunları oxumaq mənim üçün çox xoşdur. Daima mənə dəstək olursunuz, çox sağ olun. Məni burada tək qoymursunuz, darıxmağa qoymursunuz. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm, minnətdaram, var olun hər zaman. Bizdən ayrılmayın, bizimlə qalın və mənim ürək sözlərim bu qədər idi. Və indi isə keçək ikramızın içində olan tərəvəzlərə. İkra üçün bizə lazım olacaq, gördüyünüz bu kabaçkidir. Bilmirəm, Azərbaycanda var və yaxud da yoxdur və yaxud da varsa da necə adlanır, düzü bilmirəm. Bizdə isə kabaçki adlanır. Və bizə lazım olacaq 2 kg kabaçki və 1 kg qırmızı biber, 2 stəkan günəbaxan yağı. Bizə uksus lazım olacaq. Mən burada bugün uksus 9%-lik istifadə edəcəm. Amma bizə lazımdır 70%-lik uksus. Hər birinizin də evində var, əminəm ki. Və tomat pastası bizə lazım olacaq. Yarım stəkan şəkər tozu, 2 baş sarımsaq və zövqə görə duz bizə lazım olacaq. Mən kabaçkiləri soymuram, qabıqlı qoymaq olar, çünki bunun dadı onun qabığındadır. Və biberləri də iki yerə böldüm, çərdəklərini çıxartdım, hər birini yudum, təmizlədim. İndi isə kabaçkini, sonra biberləri və sarımsaqları əçəkə maşından keçirdəcəyim. Mən kabaçkiləri və biberləri əçəkə maşından keçirdim. İndi isə yarım stəkan şəkər tozu əlavə edirik. Sonra tomat pastası 80 qramlıq. Bunun hamısını əlavə edirik. Və zövqə görə duz əlavə edirik. Dediyim kimi, sonra da 2 stəkan günəbaxan yağı. Ən sonda da tomat pastasının 380 qramlığın hamısını əlavə edirik və yaxşı-yaxşı qarışdırıb orta xodda qazın üzərinə qoyuruq, qaynara düşsün. Qaynara düşdükdən sonra 1 saat bişiririk. Arada bərdə qarışdırmaq şərti ilə 1 saat qazın üzərindən düşürtmürük. Əziz izləyicilər, onu da qeyd etmək istəyirəm ki, zövqə görə siz ikraya acı biber də qata bilərsiniz. Bir ədəd məsləhət görməzdim, çox acı ola bilər, amma bir ədəd biberin parasını qata bilərsiniz. Mən bugün acı biberdən istifadə etməyəcəm, çünki hərdən olur ki, onsuz da qışa hazırladıqlarımızın hamısı acı olur. Qərara gəldim ki, heç olmasa bu acı olmasın. Onun üçün də mən bugün qatmayacağım acı biber. Budur artıq ikramız qaynara düşdü. İndi isə mən plastmas qaşıqla qarışdıracağım. Bu yaxınlarda bir izləyicim var. Belə bir şərh yazıb ki, xanımlar adətən olmaz, yəni hər bir şeyi, ikranı və yaxud da ki, leçonu dəmir qaşıqla qarışdırmaq. Lazımdır ki, taxta qaşıqla qarışdırmaq. Mənim evimdə də heç demə, həmişə dəmir qaşıqla qarışdırdığıma görə heç demə evimdə taxta qaşıq yox imiş. Ona görə də qərara gəldim ki, plastmas qaşıqla qarışdırım. Yəqin ki, heç bir zərəri yoxdur.
Bəh-bəh-bəh, necə də gözəl qıp-qırmızı ikra çıxacaq. Beləliklə, artıq bizim ikramız yarım saatdır ki, qaynayır. Mən bu yarım saatda haradasa 1-2 dəfə qarışdırmışam. Və gördüyünüz kimi görürsünüzsə, artıq ikraya oxşamaq istəyir. Elə bir ki, çox sulu deyil. Artıq öz duruluğunu üzə verib. Belədir. Amma hələ hazır deyil. Belə göstərməyinə baxma, hələ hazır deyil. Hələ yarım saat da bu qaydada pişməlidir. Və artıq ikramızın hazır olmağına haradasa 10 dəqiqə qalıb və biz ona görə də 2 xörək qaşığı ilə bir uksus əlavə edirik. Uksus əlavə etdikdən sonra yenə də qarışdırırıq və son 10 dəqiqə pişirdikdən sonra qazın altını söndürürük. Artıq 10 dəqiqə də keçdi və bizim ikramız hazırdır və altını söndürə bilərik. İndi isə mən bu ikranı yuyulmuş və qaynadılmış bankanın içərisinə qaynar-qaynar dolduracağam və ağzını bağlayıb ağzaşağı qoyacağam. Artıq mən kabaçki ikrasını bankalara doldurdum. Gördüyünüz kimi o qədər kabaçki ikradan bizdə alındı 3 ədəd ikra, 3 ədəd banka ikra və bu da ki artıq qaldı. Görürsünüz, bir görkəmi belədir. Eyni zamanda dadı da çox ləzzətlidir, çox dadlıdır. Məncə hazırlamalısınız, siz də əmin olmalısınız ki, əziyyətiniz boşa çıxmayacaq. Bu qədər, mənim videom bu qədər idi. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Bu videomu da like edib paylaşın ki, başqaları da baxıb fayda götürə bilsinlər. Aşağıda da öz fikirlərinizi yazmağı yaddan çıxartmayın. Sağ olun, hələlik. Bir xörək qaşığı uksus. Bərbad. Hər şeyi bərbad etdim. Onda qeyd etmək istəyirəm ki, zövqə görə acı biber də qata bilərsiniz ikraya. Yəni, bir ədədin parasını qata bilərsiniz. Mənim evdə davleniyalı adamlar çoxdur. Yüksək təzikli. Yox, qoy qalsın, qoy bunu deməyim. Yaxşı deyil.